Sizə üslü Mayorka mirvarisinin hazırladığım dəsti nümayiş etmək istəyirəm. Qızılı hissələrlə yığılı və ya Mayorka mirvarisidir. Mayorka mirvarisinin diametri 10 millinin 10 milliyə dəyişilir. Qolbağı bu formada rəngarəng yığılıb. İçərisində ağ rəngdə boz, çiklə ağ və süd rəngindən istifadə olunub. Eyni burada olan tonla isə klon və sırğa hazırlanıb. Qeyd etmək istəyirəm ki, istifadə etdiyimiz qızılı hissələr 18 karat qızıl suyuna salınmadır və rəng dəyişimi olmur. Qolbaqda isə bu formada tənzimlənə biləndir. Müştəri öz ölçüsünü qeyd edib və biz onun üçün bu formada bir model yığmışıq. İstəyə uyğun tənzimlənir və böyüdülüb hazırlaşdırmaq mümkündür. Üçlü dəstimiz bu şəkildədir. İstəyə uyğun burada içərisindən zövqə görə istənilən rənglə kolon və sırğasında hazırlamaq mümkün ola bilər. Sizə bu formada sonda üçlü komplekti də göstərdim. Baxın, qolda görünə gözəl incə durur və hər geyimlə uyğunlaşa bilən bir Mayorka mirvarisidir. İstəyə uyğun sırf daşın özündən boyunbağında hazırlamaq mümkündür. Araları isə rəngi dəyişməyən dorikalarla yığılıb.